Xoş görürük, hörmətli tamaşaçılar. Vaşinqtondan Amerikan səsindən sizinlə Vüqar Bəhmənzadədir. Bu dəfəki qonağım anime filmin təsisçi və direktoru Rəşid Ağamaliyevdir. Rəşid bəylə biz bir müddət bundan öncə çapdan çıxmış Azərbaycan animasiyası kitabını müzakirə edəcəyik. Azərbaycan animasiyası kitabı Azərbaycan üçün bir ilkdir. Belə bir kitab yazmaq, belə bir kitab ortaya çıxarmaq ideyası hardan ağlınıza gəldi? Birinci, onu deyim ki, biz kitabı hələ ki çap eləmədik. Yəni, hələ ki, İAN kampaniyası gedir. Yəni, biz bu kitabı çap eləmək üçün pulu yığırıq. Haradasa 100 nəfər bizi dəstəkləyib. Və ikinci, ən önəmli şey odur ki, yəni, mən bu kitabı özüm yazmamışam. Biz 14 müəllifik. Yəni, bu antologiya kitabıdır. Mən bu kitabı başlayanda elə bilirdim ki, o çox asan bir iş olacaq. Çünki elə bilirdim ki, bizdə cizgi filmlər yoxdur. Amma araşdıranda gördüm ki, özüm kinoşunasam. Belə ciddi yanaşdım və gördüm ki, o qədər material var ki, yəni mən onu tək yaza bilməyəcəm. Ona görə başqa gözəl kinoşünaslara və film kino adamlara müraciət elədim və biz birlikdə bu kitabı yazdıq və artıq neçə 7 ay bu İAN kampaniyası gedir. O Qərbdə tanınan crowdfunding anlayışı var. Azərbaycanda o qədər də populyar deyil, amma başqa tərəfindən biz baxsaq, bizdə məsəl üçün toy mərasimdə və yoxsa uzaq eləsin, yaz mərasimdə bu çox, halbuki bu çox populyardır. Sadəcə o mədəniyyət və incəsənət istiqamətdə o qədər də populyar deyil. Və biz istəyirik ki, burada hətta belə bir fəlsəfə var ki, biz bu kitabı dövlət pulu ilə yox, yəni biz bu kitabı xalq pulu ilə çap edək və bu 100 Azərbaycan Cumhuriyyətinin 100 illiyi ilə bağlı məncə bu çox gözəl fürsətdir ki, biz bir olaq, bir-birimizi dəstəkləyək və bu kitab inşallah çap olandan sonra biz Azərbaycan dilində çoxlu cizgi filmlər çəkmək istəyirik. Beynəlxalq animasiya, cizgi filmlərin festivalı keçirtmək istəyirik. Çoxlu planlarımız var. Kitabı hazırlayarkən Azərbaycan cizgi filmlərinin tarixini xeyli araşdırmışsınız. Azərbaycan cizgi film tarixində maraqlı olan hansı dövrdür və hansı dövr sizin diqqətinizi daha çox cəlb elədi? Əslində bizdə animasiya filmlər artıq 30-cu illərdə çəkməyə başladılar və bu çox maraqlı bir faktdır. Amma ən belə produktiv, ən belə maraqlı dövr 70-ci, 80-ci illərdir. O bütün bu cırtan filmləri, uşaqlar üçün animasiya filmləri bu dövrdə çəkilib. Bu dövrü deyərdim və məsəl üçün baxmayaraq ki, biz Sovet vaxtında bir Sovet Respublikası idik. Ona baxmayaraq biz məsəl üçün bizim cizgi filmlərimiz həm də Avropanın məşhur animasiya filmlərdə iştirak edirdilər. Festivallarda iştirak edirdilər. Bu, məsəl üçün, İspaniya, Bilbao şəhərində məşğul animasiya festivalı, Almaniyada, Fransada. Yəni, bizdə müəllif animasiya çəkilirdi. Belə bir anlayış var ki, animasiya ancaq uşaqlar üçün. Halbuki bu bir incəsənət qoldu, bir çox gözəl bir incəsənət növüdür və o ümumilikdə həm uşaqlar üçündür, həm böyüklər üçündür. Kitabı dediniz ki, sizdən başqa daha 13 müəllif vardır. Bu müəlliflər Azərbaycan müəlliflərdir, yoxsa xarici müəlliflərdir? Əksəriyyəti Azərbaycan müəlliflərdir. Məsəl üçün, məşğur kinoşunas Aydın Kəzimzadə, sonra yazıçı uşaqlar üçün yazır, şairdir, Sevinç Elsevər. Özü də bu yeganə insandır ki, bu disertasiya işi yazır bu mövzuya. Sonra İranlı rejissor Leyla Novruzi, sonra Türkiyədən müəlliflər var, Rusiyadan və Avropadan iki dənə müəllif var. Kitab sadəcə cizgi filmlərin tarixindən mi bəhs edəcək, yəni xronoloji məlumat mı verəcək, yoxsa bunların izahı mı olacaq? Kitab ümumiyyətlə, yəni cizgi filmlərin nəyindən bəhs edəcək? Kitab əslində biz istəmirdik ki, bu quru-quru olsun, ensiklopediya şəklində istəmirdik. Orada nəinki, yəni biz müəllif rejissorların həyatı haqqında yazırıq və o sonra filmlərinin təhvili veririk. Məsəl üçün, Tıq-tıq xanım, yəni məşğur cizgi filmi, onu dərinliyə baxsaq, çox maraqlı mənalar oradan çıxarda bilərik və məsəl üçün, Sevinç Əlsevər bu feminizm bir baxışdan o cizgi filminə baxdı. Yəni, biz həmçinin o filmlərinin təhvili veririk oraya. Çünki kinoşünaslıq elə ondan ibarətdir.
Kitab çıxandan sonra bunu başqa yalnız kitab versiyasına saxlamaq istəyirsiniz, yoxsa bunu başqa bir belə deyək, filmimi, yoxsa animasiyasını çəkməyi planlaşdırırsınız mı? Hə, yəni bu kitab əslində onun fəlsəfə elədi ki, onun ideyası elədi ki, biz bu kitabı çap olandan sonra onu satacak və biz bu puluna, yəni bu puluna o pulundan istifadə edərək biz hansı bir gözəl çizgi filmi çəkək. Eyni zamanda uşaqlar üçün maraqlı olsun, eyni zamanda müəllif bir animasiya olsun, hansı ki beynəlxalq festivallarda iştirak edə bilər. Yəni planımız elədir. Bildiyim qədər oktyabr ayında Bakıda birinci beynəlxalq animasiya festivalı keçiriləcək. Bununla bağlı planlarınız nədir? Ümumiyyətlə bu animasiya festivalı keçirtmək fikri mən hardasa yanvarda gəlmişdi, bu ilin yanvarında. Və biz düşünürük ki, bu festival bizim ölkəmizdə olsa, bu məsələn cavan peşəkarlara, cavan animasiyanın məşğul olan insanlara bir gözəl stimul verəcək, təkan verəcək ki, onlar öz filmlərini orada təqdim edə bilərlər, sonra xarici müəlliflərlə görüşə bilərlər. Yəni bu inanıram ki, bu festival yəni bizim animasiyamız üçün yeni bir nəfəs olacaq və biz indi hal-hazırda bu festivalı təşkil edirik. Çoxlu ürək, çoxlu güc veririk. İnşallah alınacaq, oktyabr ayında keçiriləcək inşallah. Yalnız Azərbaycandan olan animasiya yaradıcıları orada iştirak edəcək, yoxsa ümumi? Bu beynəlxalq animasiya festival kimi biz bunu düşündük və hardasa 2 aya biz artıq 150 müraciət gəlmişdi bizə. 30 müxtəlif ölkələrdən. Yəni Yaponiyadan tutmuş Amerika Birləşmiş Ştatlara gedər. Yəni o çoxlu ölkələr var, çoxlu müxtəlif fərqli filmlər var. İndi bizim seçim komissiyamız bu filmlərini seçir və o seçəndən sonra bu filmlər təqdim olunacaq. Yəni bu məncə yerli bizim animasiya rejissorlarımıza gözəl bir fürsət olacaq ki, onlar baxsınlar necə dünyada nə baş verir bu sahədə və s. Yəni bizim ümumiyyətlə bu kitab, bu festival və bizim başqa tədbirlər, məsəl üçün bu ilin əvvəlində biz animasiya konfransı keçirdik, sonra dəyirmi masa və s. Bütün bu işlər ancaq bilirsiniz nə ötürüdür? Biz istəyirik ki Biz istəyirik ki, birinci növbədə bizim uşaqlarımız öz dilində Azərbaycan dilində animasiya filmlərə baxsınlar. Çünki uşaqlarımız indi ən çox türk cizgi filmlərindən sonra rus və yaxud ingilis filmlərə baxırlar ki, və bu onların nitkində, onların danışmaq tərzində çox böyük bir təsir göstərir. Yəni mən Cəlilabadda olmuşam, məsəl üçün bir ailədə. Orada uşaq bütün gün oturur, televizor qarşısında türk multiklərə baxır və özü də türkçə danışır. Yəni biz bu barədə bəlkə az fikirləşirik, amma animasiya filmlər uşağın formalaşmasında çox böyük bir şeydir, təsir göstərir, yer alır. Kitabın çapını hansı vaxtda planlaşdırırsınız və sizin layihəyə dəstək olmaq istəyən insanlar necə sizin layihəyə dəstək ola bilərlər? Əslində festivalımız oktyabr ayında keçiriləcək və biz istəyirik ki, elə kitab da həmin vaxta hazır olsun. Yəni bu kitab ilk dəfə rəsmi olaraq festivalımızda təqdim olunacaq və satışa çıxacaq. Amma vaxt o qədər də az qalmayıb. Biz bu kitab 500 nüsxə ilə çap eləmək istəyirik. Bunun üçün də bizə müəyyən bir maliyyə lazımdır və hələ ki biz bu maliyyə tapmadıq. Baxmayaraq ki, bizə 100 nəfər artıq dəstək verib. Və burada, məsəl üçün, kimsə 1 manat verib, kimsə 10 manat verib, o önəmli deyil. Əslində, o vacib odur ki, məsəl üçün, bu insan dərk eləyir ki, bəli, mən 1 manatla nəsə dəyişə bilərəm. Yəni, biz inanırıq ki,
Yəni bu oktyabr ayında biz lazım olan məbləği toplaya bilərik. Və kim ki bu maraqlanır, bu ilə, yəni bizim saytımızda animo.az girib baxa bilərsiniz.